Dövlət Baytarlıq Nəzarəti Xidməti və polis əməkdaşları Bərdə rayonu Bakı küçəsi ev 28-də yaşayan Novruzova Vəsilə Ərşad qızın həyətində qeyri-qanuni antisanitar şəraitdə mənşəyinə və sağlamlığına dair heç bir sənədi olmayan at əti aşkarlayıb. Araşdırma zamanı 100 kg at əti və heyvan kəsimi üçün antisanitar vəziyyətdə primitiv şəkildə quraşdırılmış ləvazimatlar aşkar olunub. Atı ana oğlu ilə birlikdə kəsib. Aşkar edilmiş ətdən nümunələr götürülərək müayinə üçün Respublika Baytarlıq Laboratoriyasına göndərilib. Xatırladakı adı çəkilən şəxslərin bu sayca ikinci əməldir. Birinci dəfə bu şəxslər əməllərinə görə xəbərdarlıq almaqla yanaşı 200 manat cərimə olunub. Lakin oğul və ana bundan heç bir nəticə çıxarmayıblar.